natrium. Sodium is made for use in the manufacture of indigo. Natrium mavi cinslərin boyanmasında istifadə olunan indigo istehsalında. Əczaçılıqda kuprofen kimi bəzi ağrıkəsicilər, bir sıra yanacaq əlavələrinin istehsalında istifadə olunur. Hansı ki onların bazarda satışı artıq azalmışdı. Natrium istehsalından qrafit anod və polad katoddan ibarət elektroliz hücrələrindən istifadə olunur. Satın alınan natrium klorid maşınlarla bu əraziyə toplanılır. Bu isə 100-dən artıq elektroliz hücrəsinin yerləşdiyi elektroliz zalıdır. Burada elektroliz hücrələrinin yenidən qurulması aparılır. İstehsal olunmuş natrium burada toplanır. Bu isə xlorun mayeləşdiyi zavoddur. Duzun qəbulu gündə 5-6 dəfə həyata keçirilir. Duzu qazla qızdırılan, fırlanan xüsusi peçlərdə emal edərək tərkibindəki suyun miqdarını 0,5%-ə qədər azaldırlar. Su və qızmış duz bir yerdə qala bilməz. Duzun elektrolizi. Elektroliz prosesi Down hücrələri adlanan xüsusi elektroliz vannalarında aparılır. Bu xammal kimi istifadə olunan qurudulmuş duzdur. O elektroliz hücrəsinə daxil edilir. Hər hücrədə iki cərgədə düzülmüş 4 elektrod var. Qrafit anod polad katod ilə əhatə olunub. Onların arasında torvari diafraqma yerləşir. Flor anodda toplanır. Katodda toplanan ərimiş natrium metalı toplama çənlərinə qalxır. Diafraqma natrium və xlorun reaksiyaya daxil olmasına mane olur. Burada hər elektrod cütünün necə yerləşdiyini görə bilərik. Xaricdən polad katod, sonra diafraqma, mərkəzdə isə qrafit anod yerləşir. Bunlar diafraqmanın yerləşdirilməsinə qədər görünən 4 elektrod cütüdür. Elektroliz hücrələri poladdan hazırlanır. İçəri tərəfdən isə o da davamlı kərpic ilə hörülür. Hər hücrə 36 aydan bir təkrar inşa edilir. Bu anod əhatə edən polad diafraqmadır. Hücrələr hücrə otağının döşəməsində yerləşir. Hər hücrəyə verilən cərəyanın şiddəti 40.000 amper olur. Nəhəng elektrik paylayıcıları cərəyanı hücrələrə çatdırırlar. Hücrələr kalsium xlorid, baryum xlorid və natrium xlorid qarışığı ilə doldurulur. Qarışığın maye halda saxlanılması keçən cərəyan hesabına təmin edilir. Qarışıq istifadə olunma səbəbi onun 600 dərəcə selsidə əriməsidir. Təmiz natrium xlorid üçün ərimə temperaturu 800 dərəcə selsidir. Həmin temperaturda natrium və xlor hücrənin hazırlandığı material ilə reaksiyaya daxil ola bilər. Elektroliz davam etdikcə, anodda ayrılan xlor əsas anbarda toplanılır. Ərimiş natrium isə hücrənin 2 saat ərzində üst hissəsində toplanılır. Katodda həm də çox kiçik miqdarlarda kalsium toplana bilir ki, onun elektroliz hücrəsinə geri qaytarılması tinkling adlanan proses ilə mümkün olur. Hər 2 saatdan bir toplanan natrium daha böyük çənlərə, 24 saatlıq çənləri boşaldılmaq üçün hücrədən ayrılır. Çənin aşağısında yanan qaz alovu natriumu bərkiməyə qoymur. Çənlərdən toplanan natrium hələ də maye halda olur. Natriumun bir qismi külçə halında satılır. Maye natrium qəliblərdə bərkiyir. Metal bloklar müəyyən ölçüdə kəsilir və havasız şəraitdə qablaşdırılır. Xlor isə mayeləşdirilir.